Değerli dostlar, mən bu videonu ürək ağrısıyla izlədim. Azərbaycan hərbiçisinin özü hərbiçi, atası hərbiçi, qohum əqrabası hərbiçi, Azərbaycanın keşiyində, düz səngərdə, cəbhədə dayanan hərbiçilərimizin başına gətirdiklərini siz də dinleyin, eşidin və susmayın, etiraz edin, nifrət edin Azərbaycan hakimiyyətinə, bu işgəncələri verənlərə, başda oturanlara, nifrətinizi daha da artırın. Xahiş edirəm, bu videonu bəyənin, paylaşın ki, daha çox insan izləsin. İnsanlarımız, hər kəs xəbərdar olsun ki, hərbiçilərimizin, igidlərimizin başına nələr gətiriblər, tər-tər cinayətlərini. Ayıldığımdan sonra bilirəm ki, bir yarım saat qaldım mən elə. Ayaqlarımı hiss eləmirdim. Dedilər ki, bəs boynunu al, denən ki, eləmişəm. Dedim, nə eləmişəm, mən eləmədim ki, nə tərdiyim eləmişəm. Dedilər ki, bəs deməlisən ki, satqınam, nə bilim, Kərimov var, atamı deyirdilər, onlar adını bilmirdilər. Nə də demirdilər ki, sənin atandır. Deyirdilər, denən Kərimovdan əsgər satmışam, məlbur olmuşam. Dedim, ay, nə Kərimov, hansı Kərimov, kimdir? Elə bunlar belə deyəndə, dedim, əmim hərbiçidir, atam hərbiçidir, bibim oğlu hərbiçidir, biz özümüz hamımız xidmət edirik bu millətə. Araşdır, nətər mən dedim, mən satqınam, dedim. Dedim, mən satqın olsam, atam məni elə özü öldürər. Nə satqın, dedim. Mənim dedəm dedim 18 il yarımda xidmət edib orada. Bəs bilsən mənə nə qarar dedim. Mənim heç nə əlaqəm yoxdur, heç xəbərim yoxdur, mənim məlumatım yoxdur. Dedilər ki, öpüşüb açdılar, mənə düşürtdülər. Bir dənə elə bil at paltarım qaldı da, özür istəyirəm. Ayağımın altına kimi dubinkayla biri vurdu, kürəyimə biri vururdu, X variantı, ya bir ikisi. Biri sağ vururdu, biri sol vururdu, biri sağ vururdu, biri sol vururdu ki, bəs danış. Denən boynunu al ki, səni buraxaq. Bəs bizə yaxşılıq elə də, boynunu al, yoxsa səni öldürəcəyik. Dedim, mənim dərimi soyundu, yəni mən olmayan şey demərəm. Təzədən dedilər ki, sənə xəbərin varmı? Atan erməni işləyir. Dedim, elə şey ola bilməz. Papağını gətirdilər, təkcəndə telefonla. Telefonu görəndə ki, vəsiqəsini zadını göstərdilər. Tanıyıram axı, bildim ki, mənim atam. Dedim, mənə belə şey ola bilməz, bu nəsə oyundur. Təzənən uğraşlar qayıtdı ki, boynuna alıbdır, deyib ki, eləmişəm, indi izahat verib gələcəkdir. Gələndə üzləşdirəcək səni. Dedim, ola bilməz, atam desə gələr, mən belə bir şey eləmişəm, sırf mənə desə ki, ay oğul, eləmişəm belə şey, dedim, mən atamı öldürərəm. Və yaxud da ki, mən desəm ki, ayata eləmişəm, atam məni, dedim, öldürər. Elə bir şey ola bilməz. Əzəm mənə döyürdülər, oxşu, biraz da tokasada qoşdular orada razetkada. Üzü üstürəm, xayalarımdan qoşdular, dedilər ki, bəs boynuna. Üzü üstürəm, dırnaqlarınızı çəkməmişlər. Dırnaqlarımı çəkməmişlər, xeyr. Barmaqlarıma qoşmuşdular, bir dəqiqə izləri qalıb. Onun ayağıma lom kimi bir nəzəri bir şey, turbaydı, onunla vurmuşlar. Bir dəqiqə də hazırda zədəsi qalıbdır, yəni şişdi. Dörd ildə haqsı-haqsıya yeriyirəm. Onun barmağımdan tok çərtib çıxmışdı. Zədələr var, bəli, bir də kürəyimdə var. Nəyə nəsə də elə bil, deşmişdilər də, nəsə qopartmışdan, nəsə deşmişdilər, dəqiq yadında qalmış. Deməli, dedilər ki, bəs boynunu al. Bir də cinsiyyət orqanınızdan. Bəli, bəli, tok vermişdilər. Mən nə qədər yalvardım ki, bəs... Tər-tər cinayətlərini, tər-tər qətliyamını törədiblər Azərbaycan xalqına qarşı. Bir hərbiçinə yox, 100 hərbiçinə yox, mindən çox hərbiçiyə bu işgəncəni veriblər. Əlinə silah alıb, düşmən qarşısında dayanan, vuruşan hərbiçilərimizə vətən xaini damğası vurublar, güya erməniyə işləyiblər. Erməniyə işləyənləri mən sübut etdim, İlham Əliyevin yanında oturan Bəylər Əyyubovun qohum əqrabalarıdır. Gedin onları tutun. İlham Əliyev, səndə şərəf varsa bu məsələni araşdırardın. Amma yox, səndə şərəf yoxdur. Şərəf olsaydı, bu qoyduğun faktlardan sonra bu cinayətlərin üstünü açmaq əvəzinə, onları, ətrafındakıları cəzalandırmaq əvəzinə mənim əleyhimdə yeni killer dəstəsi göndərməzdin. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.